Lerikdə 41 yaşlı qadınla ilan sancı hadisə Lerikin Dəvrədibi kəndində qeyd alınıb. Kənd sakini 41 yaşlı İradə Yaqubova həyətində təsərrüfat işləri ilə məşğul olarkən onu ilan sancıb. Dərhal yaralı yaxınları tərəfindən Lənkəran Mərkəzi rayon xəstəxanasına çatdırılıb, ona ilkin tibbi yardım göstərildikdən sonra ilan əleyhinə zərbə vurulub. Daha sonra İradə Yaqubova ağır vəziyyətdə reanimasiya şöbəsinə yerləşdirilib və müalicəsi davam etdirilib. Daxil olarkən xəstə